Hər vaxtınız xeyir. Şəhid ailələrinə, qazilərə, Qarabağ müharibəsi əlillərinə diqqət, dəstək və qayğı dövlət siyasətimizin prioritet istiqamətlərindən biridir və ölkə başçısı İlham Əliyevin müvafiq fərman və sərəncamlarından irəli gələrək bugün ölkəmizdə müxtəlif dövlət qurumları və fondlar məhz bu həssas qrupa aid olan insanlarımızın sosial problemlərinin həllinə, eyni zamanda onların yaşayış şəraitinin yaxşılaşdırılması və eyni zamanda sağlamlığına qovuşması istiqamətində müvafiq və böyük işlər görürlər. Biz də qərara gəldik ki, bax, bu mövzunu bugün verilişimizin müzakirəsinə çıxaraq. Hörmətli tamaşaçılar, mən ilk növbədə sizə studiyamızın qonaqlarını təqdim etmək istəyərdim. Ceyhun Məmmədov millət vəkili, Zaur İbrahimov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri, Rəbiyə Cəfərova Yaşad Fondunun müdür mavini, Emin Həsənli təxris olunmuş hərbiçilərin gəncləri marifləndirmə İctimai Birliyinin sədri və Elmar Hüseyn ehtiyatda olan polkovnik leytinant. Ceyhun müəllim, son 30 ildə olduğu kimi elə ikinci Qarabağ müharibəsindən, vətən müharibəsindən sonra da biz fikir verdik ki, məhz Azərbaycan dövlətinin siyasətində həssas qrupa aid olan insanlarımızın, yəni şəhid ailələrinin üzvlərinə, eyni zamanda qazilərimizə, müharibə əllərimizə bax o diqqətin davam etdiyini gördük və inanırıq, bilirik ki, bu diqqət bundan sonra gələcəkdə də davam edəcək və belə söyləyə bilərik mi ki, artıq Azərbaycanın özünə məxsus bir qayğı, diqqət və dəstək modeli də formalaşıb. Buyurun. Bəli, deyə bilərik, bunu tam əminliklə biz söyləyə bilərik. Bugün Azərbaycanda şəhidlərə, qazilərə, şəhidlərimizin ailələrinə olan diqqət və qayğı dünyanın heç bir yerində yoxdur. Xatırlayırsınızsa, bir müddət bundan əvvəl cənab prezident də bu məsələyə toxunmuşdu və belə bir sual verdi ki, bugün Ermənistanda neçə nəfər evlə və ya avtomobillə təmin olunur. Amma bugün Azərbaycanda bu kateqoriyadan olan insanlar üçün dövlət bütün şəraiti yaradıb. Yəni, biz indi burada yəqin ki, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin nümayəndəsi açıqlama verəcək, amma bəzi rəqəmləri mən qeyd etmək istəyirəm. Şəhid ailələrinə 11 min suğurta ödənişinin verilməsidir, dəfn üçün 3 min manatın ödənilməsidir və yeri gəlmişkən Heydəliyev fondu hər bir şəhid ailəsinə 10 min manat vəsait ödəyibdir. Bundan əlavə ayrı-ayrı fondlar, təşkilatlar tərəfindən, Yaşad fondu tərəfindən bizim şəhid ailələrinə dövlət səviyyəsində, eləcə də qazilərimizə yüksək diqqət göstərilib. Bugünə kimi 13 min adama, yəni bu kateqoriyadan olan insana evlərin verilməsidir. Eyni zamanda burada 7500 nəfərin avtomobillə təmin olunmasıdır. Şəhid övladlarının tamamilə təhsil haqqından azad edilməsidir. Yəni burada biz bir çox məsələləri qeyd edə bilərik. Hər birinə 500 manat bu ailələrin ayda vəsait verilməsi və orada müxtəlif digər istiqamətlər də var. Yəni, bugün mən özüm də bu məsələni araşdırmışam. Mənə maraqlı gəldi ki, dünyanın neçə yerində, neçə ölkəsində bu insanlara, misal üçün, bizdə müharibə iştirakçılarına avtomobillərin verilməsidir. Mən bununla rast gəlmədim. Yəni, düzdür, müəyyən imtiyazlar var, amma bu yoxdur. Evlərin verilməsi eyni qaydada. Və bugün biz bunu tam əminliklə bir daha söyləyə bilərik ki, həm cənab prezidentin, həm Mehriban xanımın bu məsələ bir vasitə diqqətindədir. Baxın, biz bu iki il ərzində dəfələrlə cənab prezidentin belə mənzillərin verilməsində, hətta şəhid ailələri ilə görüşlərdə iştirakını da gördük. Bu bir daha dövlətin bu məsələyə həssas yanaşdığını göstərir və eyni zamanda bir məqamı da qeyd edib fikrimi yekunlaşdırmaq istəyirəm ki, bütün bu işlər, baxın, iki il ərzində görülüb, çox qısa müddətdə görülübdür. Yəni, burada əgər ölkə rəhbərliyinin iradəsi olmasaydı və müvafiq tapşırıq göstərişlərin icrasına nəzarət olmasaydı, bizim bu qədər uğurumuz olmazdı. Misal üçün, baxın, hələ Ermənistan heç itkilərini tam müəyyənləşdirə bilmir. Heç onların bəziləri bilinmir ki, hardadır. Heç ümumiyyətlə onların müavinəti ilə bağlı bugün nə büdcə var, nə hansısa bir konkret addımlar var. Amma Azərbaycanda bunlar bugün uğurla icra olunur
Ve bu davamlı olarak da gidecek. Yani her zaman, çünkü bunu defalarla Cənab Prezident öz çıxışlarında, öz fikirlərində xüsusi vurğulayıb. Misal üçün biz qaçqın ve məcburi köçkünlər için tikilən evlerin bugün həmin kateqoriyadan olan insanlara ayrılması, verilməsi siyahını biz bir çox rəqəmlərlə əsaslandıra bilərik. Ama burada əsas odur ki, bugün Azərbaycan dövləti bu insanlara xüsusi diqqət və qayğını göstərir. Biz o məqamı da mütləq qeyd etməliyik ki, elə vətən müharibəsi dövründə paralel olaraq ölkə başçısı və birinci vice-prezident Mehriban xanım Əliyeva şəxsən müharibə iştirakçıları ilə, yaralılarımızla görüşürdü və bu özü özlüyündə də məsələnin diqqət mərkəzində olduğunu və bundan sonra da olacağının bir sübutu, bir bariz nümunəsi idi. Zahir müəllim, sizin də fikrinizi bilmək istəyirdik. Bugün məhz həssas qrupa aid olan insanlarımız, insanlarımıza qayğı, dəstək və diqqətlə bağlı həyata keçirilən dövlət siyasətinə sizin də münasibətinizi bildirmənizi istəyirdik. Mən təşəkkür edirəm. Hörmətli millət vəkilimizin dediklərinə mən də qatılıram. Əslində bizim nazirliklə bağlı bir çox fikri də səsləndirdi. Bəli, hər zaman şəhid ailələri və müharibəliləri Cənab Prezidentimiz Müzəffər Ali Başkomandanımızın diqqət mərkəzində olubdu. Biz həm vətəndaş kimi, həm də bir qurumun bir əməkdaşı kimi də biz bunu çox əyani də şahid olmuşuq. Elə ki, bu yaşayış komplekslərinin açılışında da əksəriyyətində Cənab Prezident özü iştirak etmişdir. Avtomobil təqdimatlarında özü iştirak etmişdir. Avtomobilləri özü idarə etmişdir. Birinci vice-prezidentimiz Mehriban xanım Əliyeva ilə bərabər şəhid ailələrindən dəfələrcə görüşmüşdür. Onların qayğısına qalmışdır. Biz də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq və onun tabeliyində fəaliyyət göstərən Sosial Xidmətlər Agentliyi olaraq da Cənab Prezidentimizin bu qayğısını bu kateqoriyadan olan şəxslərə çatdırmağa çalışırıq. İstərsiniz, gələcək rəqəmlərlə də bağlı istəyirsiniz. Biz mütləq hər bir məqamı incələyəcəyik, hər bir məqama diqqət yetirəcəyik verilişimiz əsnasında. Rəbiyə xanım, sizin də fikrinizi bilmək istəyərdik, münasibətinizi bildirmənizi istəyərdiniz. Təşəkkür edirəm. Sözümə başlamazdan öncə şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə şəfa diləyirəm və hər birinin ailə üzvlərinə Allahdan səbir diləyirəm. Bugün onlara xidmət etmək bizim hər birimizin həm vətəndaşlıq, həm də vicdan borcumuzdur və biz həm dövlət qurumları, həm fondlar, həm də hər bir vətəndaş olaraq çalışırıq ki, bugün bu işlərə öz töhfəmizi verək. Elə müharibə dövründə də bildiyiniz kimi, baxmayaraq ki, ordumuzun təchizatı tam şəkildə yerində idi, yüksək səviyyədə idi, amma biz azərbaycanlıyıq, bizim qanımızda birlik var və hər bir vətəndaş, hər birimiz çalışdıq ki, orada öz əlimizdən gələn dəstəyi göstərək və şəhid olmuş şəxslərin ailə üzvlərinə və yaralılara əlimizdən gələn dəstəyi verək və öz vətəndaşlıq borcumuzu yerinə yetirək və hər bir vətəndaşın da belə deyək, istəyi oldu ki, bütün bu yardımlar, bütün bu dəstəklər vahid bir platforma üzərindən həyata keçirilsin və ölkə başçısı da dərhal elə bu məsələyə öz reaksiyasını bildirdi və 2020-ci ilin 8 dekabr tarixində müvafiq fərman imzalayaraq şəhidlərimizin ailə üzvlərinə və müharibə əlillərinə dövlətin gördüyü işlərə əlavə dəstəyin verilməsi məqsədi ilə Yaşad Fondunu yaratdı və Yaşad Fondunun üzərinə müxtəlif istiqamətlərdə işlər görmək üçün konkret tapşırıqlar qoydu və fond öz fəaliyyətinin hansı insanlarla olduğunu dərk eləyərək öz işinə başladı. Həmçinin onu da qeyd edeyim ki, fondun özünün əməkdaşları da şəhidlərimizin ailə üzvlərindən və müharibə əlillərindən, qazilərdən, onların ailə üzvlərindən ibarət olaraq yığıldı. Bu çox vacib məqamlardan biridir. Elə bu özü də məhz o diqqətin və dəstəyin bir müstəsna bir nümunəsidir bizim üçün və bugün də onu da qeyd edək ki, artıq Yaşad Fondunun fəaliyyətinin ikinci ili tamam olur, düzdürmü? Bəli, ikinci ili tamam biz, ümumiyyətlə, əlimizdə Yaşad Fondunun çox böyük bir hesabatı var. Bax, bu hesabatlardan irəli gələrək biz mütləq yenə də sizin gördüyünüz işlərlə bağlı, tutduğunuz istiqamətlərlə bağlı, bax, bu istiqamətlərə dəqiqliyi gətirəcəyik və
bir növü hesabat vermiş olacaq ki, bugünə qədər hansı işlər görülüb? Həm şəhid ailələri üçün, həm müharibə əlilləri üçün, onların bərpası üçün və onların təminatı ilə bağlı. Və təbii ki, mən çox istəyərdim ki, Elmar müəllim də öz fikrini söyləsin yürüdülən bu siyasətlə bağlı. Buyurun, Elmar müəllim. Çox maraqlı məqama toxundunuz və bilirsiniz ki, döyüşən ordunun tərkibində olmuşam və hal-hazırda da Suraxanın icra hakimiyyətində şəhid ailələri iş şöbəsinin təşkili müdürü təyin olunmuşam. Bu şöbələr özü də cənab prezidentin apardığı uğurlu siyasətin bir nümunəsidir ki, vətəndaşla dövlət qurumları arasında bir körpü rolu oynamışıq və bizim qarşımızdan çox həssas bir məqamlar keçib. Bəli. Sevinici hallarımız çoxdur. Bir avtomobillərin verilməsi ilə təyin olundu. İnanırsınız, qazilər bəzən onlara gələn SMS-lərlə mənə də göndərirlər ki, siz filan vaxt filan yerdə olursunuz, avtomobillərlə təyin olunacaqsınız. Və evlə təminat demək olar ki, bütün müraciət olunan şəhid ailələri evlə təmin olunub. Və görünməyən tərəflər demək istəyirəm. Yəni, cənab prezidentin apardığı siyasətin şəhid ailələrinə görünməyən tərəflərini demək istəyirəm. Bax, bu iki il müddət ərzində rayon icra hakimiyyətlərinin tərkibində şəhid tədbirlərinin verilməsi, üzürlərin, ehsanların verilməsi. Baxmayaraq ki, dövlət qayğısı 11 min, 10 min və 3 min verilib, o 500 manat verilir. Bu müddət ərzində bunlar aparılıb. Daha sonra vətən müharibəsindən sonra cənab prezidentin bir neçə sərəncamı olub. Bu sərəncamla fəxri adların verilməsi ilə bağlı, küçə adlarının verilməsi ilə bağlı, baxın, 3 dəfə, 4 dəfə küçə adlarının verilməsi ilə bağlı tədbirlər həyata keçirilir. Bu da şəhid ailələrinin şəhid adlarının əbədiləşdirilməsi ilə bağlı. Bundan əlavə olaraq mənfiləri də demək istəyirəm, çalışmaq istəyirəm ki, vətəndaşlarımız mariflənsin ki, təbii hisslərimizi görsünlər bizim. Su istifadə halları da var. Bəzən növbəli prinsiplərini pozacaq bir məsələlər var. Məsəl üçün, Dövlət Sosial Müdafiə Fondunun əlində bəlli bir rəqəm var ki, tutaq ki, 3100 şəhidimiz var. Bəli. Bunlar evlə təmin olunmalıdır. Amma məsələn, vətəndaşlar onu bilmir. Bəzən valideynlər arasında anlaşılmazlıq olur. Ev növbəsinə və yaxud ailə münaqişə zəminində ev növbəsinə durma hallarında münaqişələr olur. Onlar digər insanlara bunu tam təfsilatla açıqlamır ki, ailədə bir şəxs imtiyazlıdır, bir ailə imtiyazlıdır. Yəni tam olaraq o təmin olunmalıdır. Yəni bu, hər bir üzv yox, ailə bəli, özü. Və çox gözəl bir halda var ki, istər imtiyazlı şəxslərin hər birinə müəyyən bir kvadrat var, onunla bağlı geniş onların sosial təminatı üçün, yaşam üçün evlər, həmin binaların ətrafında məişət şəraiti olan məktəblər, bağçalar, bu böyük bir komplekslər aparılır. Onun görə də biz bunun içindəyik. Mənfi bir hal deyim sizə, qazi gəlib, hal-hazırda evlə təmin olundu, axırıncı dəfə verilən, üç otaqlı evlə təmin olunub. Amma əlində çəlik var, indi mən peşəkar zabitəm, mən özüm də müharibə iştirakçı, müharibə əli olmuşam. Yəni, götürüb kağızına baxıram, dərhal baxıram, diaqnoz başla əlaqəldir. Deyəm, qardaş, mənim özüm əyağımda travma var, mən o çəliyi götürmürəm də. Sən niyə onu götürmürsən? Axı, küçədə də buna yaxşı baxılmır. Bu kimi hallar da biz mütləq şəkildə deməliyik ki, vətəndaşlarımız bilsin ki, qayğının da bir həddi var, bir limiti var. Onu aşarı səviyyədə etmək lazımdır. Nə üçün? Edə bilərdi. Baxın, ağalının tikilməsi, yeni şəhid, bizim antiterrorla şəhid olan ailələrin təminatı dərhal həyata keçirildi. Yəni, bu proseslər dayanmır. Ordumuzun silahlanması, böyük bir bürcə, bir vaxt təmin edilir. Onun üçün insanlarımız biraz anlaşılmayan yanaşmalı buna. Və mütləq şəkildə də hal-hazırda bir neçə əlavə qurumlar da yaradılıb. Yaşad fonda siz qeyd elədiniz, şəhid ailələrimiz, İlqar Mirzəyevin oğlu orada çalışır. Bəli. Yarışlar keçirildi, formula yarışları, beynəlxalq yarışlar. Hər birində şəhid ailələri iştirak elədi, şəhid övladları iştirak elədi. Dövlət bir növ elə bil ki, bütün tədbirlər, dövləti tədbirlər keçiriləndə birinci fikirləşir ki, bura şəhid ailələrini dəvət etmək lazımdır. Və bu siyasət əslində yerli təşkilatlarda da həyata keçirilir. Xalqın, sizin o dediyiniz o prinsip var ya ki, bir mexanizm yarandı. Xalqın şəhid qəbul etmə mexanizmi, şəhid sevgisi, şəhid etiramı yarandı. Bu da ki, dövlət başçısının hər çıxışında birinci dediyi sözdür. Hər hərbi hissənin açılışında birinci dediyi sözdür. Hər birimiz, hər bir dövlət məmuru, hər bir dövlət insanı bundan yararlanır, işini qurur və qurmalıyıq. Bizim başqa yolumuz yoxdur. Çox gözəl. Emin müəllim, sizin də fikrinizi bilmək istəyərdik münasibətlə. Ümumiyyətlə, vətəndaşlar, cəmiyyət və ya belə deyək ki, bu dəstəyə reaksiyası necədir, bu dəstəyə münasibəti necədir, rəyləri necədir? Eyni zamanda biz mütləq qeyri-hökumət təşkilatlarının da bax, bu dəstəyə qoşulurlarmı, onlar hansı istiqamətdə fəaliyyət göstərirlər, bax, bunu bilmək istəyərdik. Çox aktual bir mövzudur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimiz uzun ömür, can sağlığı versin. Azərbaycan dünyanın yeganə ölkəsidir ki,
bu istiqamətdə ən çox sosial yönümlü dövlət, sosial qayğıya ehtiyacı olan dövlət bizim dövlətdir. 1 milyona qədər məcburi köçkünlərimiz, qaçqınlarımız vardı. Qələbə ilə bu problem həll olundu. Ölkəmiz onları mənzillə təmin edirdi, bir çox imtiyazlar verirdi. Övladların təhsil almağından tutmuş, enerji daşıyıcılarına qədər onları təmin edirdi. İkinci bir vacib məsələ şəhid ailələri, əlillər və veteranlarla bağlı çoxlu sadə güzəştlər oldu. Mən Azərbaycan dövləti, cənab prezident, Ulu Öndər Ümumili Lider Heydər Əliyevin başladığı bu siyasətdir. Heydər Əliyevdən bugünə qədər cənab prezident bu siyasəti uğurla davam edir. 100-dən artıq fərman və sərəncam var. Azərbaycanın hər rayonda, hər qəsəbəsində məcburi köçkünlər üçün, şəhid ailələri üçün, qazilər üçün fərdi evlər tikilib, komplekslər salınıb və bunların bir çoxunu da açılışında cənab prezident iştirak edib. Şəhid ailələrinə, milli qəhrəmanlara, sonra da vətən müharibəsi qəhrəmanlarına, müharibə əlillərinə, müharibə veteranlarına prezident təqaüdləri verilib. Onların övladları təhsil haqqından azaddır, hətta özəl məktəblərə qəbul olunur. Şəhid ailələri və əlillər. Yaxınlarda da biz bu güzəşti müharibə veteranlarına da gözləyirik. Birinci müharibənin iştirakçısı, Qarabağ müharibəsinin iştirakçısı 91-97-ci illərdə onların bir qismi, bilirsiniz ki, sığortasını almışdı, bir qismi almamışdı. Amma o bir qism sığorta alanlarda o zaman üçün çox cüzi məbləğ idi. Cənab prezident böyük humanistik edərək heç birinə fərq qoymadan 2018-ci ildə ilk fərmanı bu kateqoriyadan olan ailələr üçün oldu. Birinci Qarabağ müharibəsi iştirakçılarına sığorta pulu verilir və Əmək Nazirliyi bu istiqamətli işlər görür. Məşğulluq proqramına cəlb edilir. Asudə vaxtların təşkil edilməsi üçün özlərinin və övladlarının, yəni həm özləri, həm ali üzvləri bu imtiyazlardan yararlanırlar. Bu belə də olmalıdır. Ölkəmizdə cənab prezident bəyan edir ki, birinci status şəhid ailələrinin və qazilərin də ən imtiyazlı vətəndaşlar bunlardır. Bunlar gənc yaşlarında, Azərbaycan himnində deyildiyi kimi, səndən ötəri can verməyə cümlə hazırıq, səndən ötəri qan tökməyə cümlə qadiriz. Bunlar qanlarını töküblər, can veriblər və Azərbaycanın əbədi olması üçün, müstəqilliyin daimi olması üçün, ərazi bütövlüyünün təmin edilməsi üçün başda Ali Baş Komandan cənab prezident olmaqla böyük fədakarlıq göstəriblər və hər bir vətəndaşın da borcudur. O cümlədən qeyri-hökumət təşkilatları, dövlət qurumlarıyla birgə bu problemlərin həll edilməsində çox böyük səy göstərir. Və təhlil edəndə, qısa bir müddət ərzində də böyük işlər görülür. Təbii ki, iş olan yerdə nöqsanlar, problemlər də var. Bunlar da zaman-zaman aradan qaldırılır və iş böyük miqyasda böyük işlər görülür. Haqlısınız. Əlavə edəmək istəyirəm. Deməli, müəllim qeyd elədi. Bu yaxınlarda 17 min 1-ci Qarabağ müharibəsinin iştirakçılarına sığorta verildi. Bilirsiniz, nə qədər insan üsusu lazımdır ki, 30 illiyin arxivində 17 min adamın şəxsi işini çıxardıb üzə çıxartmağı. Niyə? Nə qədər saxta sənədlər var. Açıq deyək də, bunu açıq etiraf eləyək ki, şəffaflığın təmin edilməsi prosesi. Hal-hazır ki, dövrdə, hal-hazır ki, bu proses dəqiq elektronlaşıb. Amma bundan qabaq açıq deyək də, yəni bu bizim studiyadır. 10 il, 15 il bundan qabaq kətlərdə belə ifadə var ki, dananı saat ged 50-liyi var. Axı, bu digərlərin haqqına girmək idi bu. İndi o bütün hamısı elektron sistem şəklindədir. Hamısı, bu da zaman, vaxt, insan resursu. Amma tənzimlənmə gedir. Əsas İndi hal-hazırda, yəni bunlar, yəni heç kim, yəni o maniyədən keçə bilməyəcək, yalancı maniyələrdən keçə bilməyəcək. Ayrılan o diqqət də lazım olan insana çatacaq. Yəni, parçalanma olmayacaq. Əsas... Hörmətli tamaşaçılar, sırada bizim video sücretimiz var. Gəlin, birlikdə sücretimizi izləyək. Sonra yenidən müzakirəmizə qaydarıq. Tariximizin hansı səhifəsini vərəqləsək, orada iki doğullarımızın qəhrəmanlığının izlərinə rast gələrik. Yaşadığımız torpağı qorumaq üçün vətən uğrunda mübarizə əsasdır. Məhz bu amil vətənpərvərliyi şərtləndirir. Qüdrətli ordunun təməllərindən biri də məhz təminatdır. Azərbaycan ordusu bugün təkcə hərbi arsenalına, peşəkarlığına görə yox, həm də təminatına görə dünya səviyyəsində seçilir. Ərazi bütövlüyümüz uğrunda canlarını fəda edən əskərlərimizin qayğıları yüksək səviyyədə həll olunur. Post-müharibə dövründə 12 min şəhid ailəsi və qazi aktiv məşğulluq proqramlarına cəlb edilib. 7,8 min nəfər üçün kiçik ailə təsərrüfatı, kiçik biznes sahələri yaradılıb.
Qazilərimizin mənzil məişət şəraiti də yaxşılaşdırılır. Dövlət başçısının ötən ilin yanvarında imzaladığı sərəncamla təsdiq olunmuş proqramlara əsasən 2021-2025-ci illərdə ev şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan 11 mindən çox şəhid ailəsi və müharibə əlili mənzil fərdi evlə təmin ediləcək. Ötən il şəhid ailələri və müharibə əlillərinə 3000, 2022-ci ilin əvvəlindən daha 587 mənzil, post-müharibə dövründə isə 3587 mənzil verilib. Ümumən ötən dövrdə 12500-dən çox şəhid ailəsi və müharibə əlili mənzil və ya fərdi evlə təmin edilib. Mən və digər yaralı yoldaşlarımız, döyüş yoldaşlarımız vaxtaşırı olaraq dövlət tərəfindən təşkil olunmuş tədbirlərdə iştirak edirik. Və bu yaralarımızın bərpa olunması üçün dövlət tərəfindən təşkil olunmuş müəyyən proqramlar çərçivəsində reabilitasiya mərkəzlərində orada müəyyən prosedurlardan keçmiş həm tibbi sahə üzrə, həm sosial diqqət, həm psixoloji sahə üzrə daim diqqət mərkəzində olmuşuq ki, biz müəyyən müddət sonra bərpa olmaq. 2021-ci ilin əvvəlindən şəhid ailələri və müharibə əlillərinin, milli qəhrəmanların təqaüdləri, 2022-ci ilin əvvəlindən isə müavinətlər, o cümlədən əlilliyə görə müavinətlər orta hesabla 60% artırılıb. Reabilitasiya müəssisələrində 2500-dən çox qazinin sosial-psixoloji və reabilitasiya xidmətləri ilə təminatı həyata keçirilib. Vətən müharibəsi zamanı xəsarət alaraq aşağı və yuxarı ətrafları amputasiya olunmuş 200 hərbiçi, ümumilikdə isə 300 müharibə əlili yüksək texnologiyalı son nəsil protezlərlə təmin edilib. Post-müharibə dövründə 264 müharibə əlilinə avtomobil verilib, indiyədək isə ümumilikdə həmin kateqoriyadan olan 7450 şəxs avtomobillə təmin edilib. Hazırda da davam edən sosial dəstək tədbirləri 1 iyul 2022-ci il tarixə qədər şəhid ailəsi üzvləri, müharibə iştirakçıları və erməni terrorundan zərər çəkənlərdən ibarət 100 minədək şəxsi əhatə edib, onlara 191 min xidmət göstərilib. Müharibədən dərhal sonra Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda yaralanan və şəhid olan hərbiçilərin ailələrinin təminatına dəstək olaraq Yaşad Fondunun yaradılması ilə indiyə qədər 177-si ağır, 7-si şəhid ailəsi üzvü olmaqla 184 qazimiz müalicə üçün Türkiyəyə göndərilib. Onlardan 160-nın müalicəsi uğurla başa çatıb. Qeyd edək ki, fondun gördüyü işlərin bir hissəsi vətəndaşların etdiyi yardımlar vasitəsilə həyata keçirilir. Eyni zamanda bir çox dövlət qurumlarında şəhid ailələri üzvləri və qazilərin işlə təminatı, dəstək tədbirləri də davam etdirilir. Sürətimizi izlədik. Telefon xəttində isə hörmətli tamaşaçılar, xüsusi təyinatlı qüvvələrin ehtiyatda olan baş leytinantı, 2-ci qrup Qarabağ qazisi Əhliyyət Mehdiyevdə. Əhliyyət bəy, eşidirik sizi. Salam, hərbətli. Salam. Salam. Əhliyyət bəy, biz bugün bizim yəni verilişimizin müzakirəsi mövzusu dövlət siyasətindən gedir. Məhz qazilərimizə, müharibə əlillərimizə, eyni zamanda şəhid ailələrinə göstərilən qayğı, diqqət və dəstək ilə bağlı və istəyərdik bax bu siyasətlə bağlı ilə sizin də həm münasibətinizi, həm fikrinizi öyrənək. Buyurun, eşidirik sizi. Təşəkkür edirəm. Çox sağ olun. Təbii ki, dövlətimiz tərəfindən şəhid ailələrimizin və müharibə veteranlarımıza, qazilərimizə yüksək diqqət və qayğı hər zaman göstərilir. Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyev tərəfindən bütün dövlət qurumları qarşısında bu həssas təbəqəyə aid olan insanların problemlərinin həlli bir nömrəli vəzifə kimi müəyyən edilir. Təbii ki, şəhid ailələrimizin, müharibə iştirakçılarının, qazilərimizin mənzil məişət şəraitinin yaxşılaşdırılması, onlara fərdi evlərin, mənzillərin verilməsi və digər bir sıra istiqamətlərdə mühüm addımlar atılır. Elə dünən Ali Başkomandanımız tərəfindən şəhid ailələrimizin, qazilərimizin, müharibə iştirakçılarının sosial məişət şəraitinin yaxşılaşması üçün verilmiş olan sərəncam məhz şəhid ailələrimizə, qazilərimizə, müharibə əlillərimizə olan diqqət qayğının bir daha yüksək göstəricisidir və bu sərəncam və fərman həm bizim şəhid ailələrimiz, həm müharibə iştirakçıları, müharibədə 50 təyin olmuş şəxslər tərəfindən, o cümlədən bütün xalqımız, vətəndaşlarımız tərəfindən çox yüksək səviyyədə alqışlanır və həqiqətən təqdirə layiq bir addımdır. Və biz hər zaman şahidi oluruq ki, cənab prezidentimiz hər zaman
həssas qrupa aid olan biz qazilərin, şəhid ailələrini öz diqqət mərkəzində saxlayır və müntəzəm olaraq tez-tez bu cür sevindirici fərman və sərəncamlar imzalayır. Və bu, dünən Cənab Prezidentin imzaladığı sərəncamla 2023-cü ilin yanvar ayının 1-nə qədər qeydiyyatda olan bütün şəhid ailələrimizin, qazilərimizin, müharibədə əlli təmin olunmuş şəxslərimizin 2023-2025-ci illər ərzində dövlət proqramına uyğun olaraq mərhələli şəkildə evinə təmin olunması məsələsi öz həllini tam tapdı. Təbii ki, hər birimiz öz minnətlarımızı bildiririk həm dövlətimizə, həm Cənab Prezidentimizə və eyni zamanda Vice Prezidentimiz Mehriban xanım Əliyevə ki, hər zaman bizlərə yüksək diqqət qayğı yanaşırlar. Həm mənzil məişət şəraitinin yaxşılaşdırılması, eyni zamanda qazilərimizin müharibədə əlli təmin olmuş şəxslərimizin avtomobillərlə təmin olunması, onların ən müasir protezlərlə təmin olunması, onların sağlamlığı dövlətimiz qarşısında qoyulan bir nömrəli tələblərdən biridir ki, ən müasir protezlərlə bizim müharibədə sağlamlığını itirmiş, əzalanı itirmiş döyüşçü qardaşlarımız təmin olunurlar və onlar bir növ həm də cəmiyyətə adaptasiya olunurlar və özlərini heç də fiziki qüsurlu hesab eləmirlər. Bax, bu həm də dövlətimizin elə ən böyük uğurlarından biridir. Çox gözəl, təşəkkür edirik. Zaur müəllim, mən söhbəti sizinlə davam etdirmək istəyərdim. Biz bildirdik ki, məhz ölkə başçısı İlham Əliyevin sərəncam və fəramanlarından irəli gələrək görülən işlər artıq öz töhfələrini verir və məhz şəhid ailələrinin və müharibə əlillərinin ev şəraitinin yaxşılaşdırılması, mənzillərlə təmin olunması, fərdi evlərlə təmin olunması. Bax, biz bu məqamda artıq aydınlıq gətirilməsini istəyərdik ki, istəyərdik ümumiyyətlə müraciətlər və bax, bu müraciətlərin təmin olunması. Hazırda proseslər, işlər necə gedir? Bəli, çox sağ olun. Sualınıza görə post-müharibə dövründə, yəni müharibədən dərhal sonra Cənab Prezident Müzəffər Ali Başkomandanımız dərhal tapşırıqlar verdi və müvafiq fərman və sərəncamları imzaladı. Şəhid ailələrinin və müharibəlilərinin mənzil məşət şəraitinin yaxşılaşdırılması ilə bağlı. Hal-hazırda 25 yanvar 2021-ci ildə imzalanan sərəncam icra olunmaqdadır. Deməli, bu çərçivədə artıq post-müharibə dövründə 4100 şəhid ailəsi və müharibəli fərdi evlərlə və mənzillərlə təmin olunublar. Belə ki, bu ilə olan proqnoz keçən il 3000 şəhid ailəsi təmin olunmuşdu, şəhid ailəsi və müharibəli. Bu il 1500 planlaşdırılır. Bu ilin sonuna qədər də bu rəqəm yekunlaşacaqdır. Ümumilikdə isə bugünə qədər bu sosial mənzil məşət şəraitinin yaxşılaşdırılması bağlı proqramdan 13000 bu kateqoriyadan olan əzizlərimiz faydalanıbdır. Belə ki, proses nə qədər davam edir. Qeyd etmək istəyirəm ki, ötən gün imzalanan... Bəli. Əslində 25 yanvar sərəncamına bağlı mən açıqlama verim. Bəli, Əhliyyət bəy də məsələn sərəncamda dəyişikliyə toxundu və maraqlıdır ki, sərəncamdan sonra proseslər artıq necə tənzimlənəcək? Birinci sərəncamdan belə deyim, yəni 25 yanvar 2021-ci il sərəncamı ilə 2014-2019-cu illərdə uçota durmuş şəxslər və 2020-ci ilin hərbi əməliyyatlar və vətən müharibəsi zamanı şəhid olmuş şəxslərin ailələri və bu əməliyyatlar və vətən müharibəsi zamanı sağlamlığını itirmiş və əlilliyi müəyyən olmuş mənzil məişət şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəxslərin ev təminatını nəzərdə tuturdu. Bayaq dediyim rəqəmlərdə bu çərçivədə davam etmişdi. Ötən gün Cənab Prezident tərəfindən növbəti bir onun diqqətinin qayğısını yüksək qayğısını, diqqətini təzahür olaraq yeni bir düzəliş elədi bu sərəncama. Belə ki, artıq 2014-2019-cu illərdə deyil, 2023-cü ilin 1 yanvar tarixinə qədər uçot alınmış şəhid ailələri və müharibəlilərin mənzillərlə təmin olunacaq və bildiyiniz kimi
Ermənistanın təxribatları bu ildə davam etdi və onların qarşısını alınarkən də əziz hərbiçilərimiz şəhid oldular, sağlamını itirib əlilləri müəyyən olunan şəxslərin də artıq mənzil təminatı prosesi də bu sərəncam çərçivəsində həyata keçiriləcək və cari ilin dekabrın 31-nə qədər, yəni növbəyə duracaq şəxslər məhz bu sərəncam çərçivəsində. Aydındır. Bəyək Elmar müəllim, bəzi o məqamlara da toxundu, tutalım ki, o su istifadələrlə bağlı. Bax, bu necə tənzimlənir? Məhz o su istifadələrin həm qarşısının alınması üçün, eyni zamanda, yəni şəffaflığın təminatı üçün. Bax, bu necə tənzimlənir bu proses? İlk öncə mənzil məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq mənzil məhkəz şəraiti yaxşılaşdırmasına ehtiyacı olan bu şəxslərimiz, yəni şəhid adamcı müharibəlilərimiz, ilk öncə rayon və şəhər icra hakimiyyətlərində mənzil çotuna alınmalıdırlar. Təbii ki, orada çot alındıqları zaman Elmar müəllim də yəni ki, o işləri yaxşı bilir, icra hakimiyyəti orqanının əməkdaşı olduğu üçün. Orada artıq onların bütün müvafiq sənədləri artıq oraya təqdim edirlər. Ondan sonra artıq Sosial Xidmətlər Agentliyində elektron sistem də mövcuddur ki, birbaşa sistemə daxil olunur o sənədlər və Sosial Xidmətlər Agentliyi tərəfindən biz artıq əzizlərimizə əziyyət vermədən o sənədləri qəbul edə bilərik və hətta fiziki olaraq da gətirənlər olur. Təbii ki, onu demək eləmirik. Amma sistem üzərində də yüklənir, bizdə sistemdə də o sənədlər mövcud olur. O sənədlər bizə gəldikdən sonra biz təbii ki, icra hakimiyyəti tərəfindən mənzilin uçotuna alınması ilə bağlı sərəncamın tarixinə uyğun olaraq növbəllik qaydasında biz şəxslərin mənzil təminatını həyata keçiririk. Təbii ki, Sosial Xidmətlər Agentliyində də müvafiq departament fəaliyyət göstərir, Sosial Təminat Departamenti. Onun əməkdaşları vasitəsindən də bu sənədlər yenidən araşdırılır və ailə tərkibinə uyğun olaraq da bu kateqoriyadan olan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunurlar. Aydındır. Cəmil müəllim, biz müşahidə edirik ki, mütəbadi olaraq millət vəkillərimiz şəhid ailələrinin üzvləri ilə görüşlər keçirirlər. Eyni zamanda Qarabağ müharibəsi əlilləri ilə və qazilərlə görüş keçirirlər və təbii ki, bu da əslində elə dövlət qayğısının bir istiqamətidir ki, həyata keçirilir və bu zaman yəqin ki, müəyyən o problemlərin mövcudluğu ilə də siz tanış olursunuz, yaxından tanış olursunuz və belə deyək, bunların həm cəmiyyətə çatdırılması, həm lazımlı instansiyalara və qurumlara çatdırılmasında da sizin də əməyiniz böyükdür. İstəyərdim, bax, bu məqama da bir aydınlıq gətirək. Bəli, burada biraz bundan əvvəl qeyd olundu. Bəli. Elmar müəllim də bu məsələyə toxundu. Hesab edirəm ki, bu dövrdə ən mühüm, ən önəmli addımlardan biri oldu ki, yerli icra hakimiyyətlərində xüsusi bir şöbə yaradı. Və bu şöbə, şöbə müdürü və onun əməkdaşından ibarətdir və burada da belə bir şərt irəli sürüldü ki, mütləq müharibə iştirakçısı olmalıdır. Mən bunu nə üçün deyirəm? Yerlərdə, bölgələrdə, bilavasitə bizim şəhid ailələrimizlə, qazilərimizlə bu şöbələr məşğul olur və biz də ümumi fəaliyyətimizi icra hakimiyyətləri ilə birlikdə qururuq. Çünki orada elə məsələlər var ki, onlar dövlət səviyyəsində qaldırılmalıdır, bəzi məsələlər yerlərdə həllini tapmalıdır. Ümumən, mən o müşahidələrimə əsasən və bizim həmkarlarımızla görüşlərimizdə də onu bir daha xüsusi qeyd etmək istəyirəm ki, dövlətin siyasətində, ümumiyyətlə, administrasiyanın fəaliyyətində, icra hakimiyyətlərinə verilən tapşırıqlarda bu məsələyə çox həssas yanaşılır. Yəni, mən özüm, eləcə də bizim bütün həmkarlar demək olar ki, bu müddətdə dəfələrlə onların ailələrində olmuşuq, evlərini ziyarət etmişik, bayramlarda, müharibə dövründə yaralılarla görüşümüz oldu. Yəni, bu müstəvidə biz deyə bilərik ki, bu diqqət, qayğı bu istiqamətdə də davam edir. Bilirsiniz, mən burada bir məqama toxunmaq istəyirəm. İndi əlbəttə burada bəzən
qeyd olundu, su istifadə halları olur, bəzən hansısa məsələlər çıxır ortaya. İndi burada bir məqam var ki, mən düşünürəm onu deməliyim. Bilirsiniz, bu müharibədə döyüşmək, qazi olmaq, şəhid olmaq bu müqəddəs bir anlayışdır. Yəni, Allah qatında ən belə uca məqam şəhiddir. Yəni, Quranda Allah Teala deyir ki, Bəlhum əhyə, yəni onlar ölü deyirlər, diridirlər. Yəni, bu baxımdan müharibədə iştirak etmək, qazi olmaq, şəhadətə ucalmaq, bu özü böyük bir şərəfdir. Və bugün bizim ailələrimizin, qazilərimizin qarşısında duran ən müqəddəs vəzifələrdən biri odur ki, bu ada hörmətlə yanaşılsın. Yəni, bu adın müqəddəsliyi qorunsun. Ümumən götürdükdə də bunlar qorunur və ümumən də bu məsələlərə bizim bütün şəhidlərimizin ailələri və qaziləri yanaşır. Və bugün mən onu bir daha üzərində xüsusi dururam. Bilirsiniz, bugün bəzən mən bunu da qeyd edəcəm. Bu şəhid ailələrindən, qazilərindən manipulyasiyanı biz görürük. Hı hı. Dövlət əleyhinə istifadə cəhdlərini görürük. Mən bunu Milli Məclisə də bir dəfə qaldırdım. Müəyyən adamlar var ki, sanki sevinirlər, hər dəfə yazsınlar ki, bugün Azərbaycanda bugünə kimi bu qədər qazi intihar edirdi. Hı hı. Onların çoxunun kökünü araşdıranda, dərininə gedəndə görürsən ki, heç də təqdim olunan kimi deyil. Yəni, bilirsiniz, indi gün ərzində mənə onlarla müraciət olur. Bunun içində obyektivi olur, biz onu həll edirik. Hı hı. Misal üçün, hansısa bir vətəndaş gedib bankdan kredit götürüb və bu kredit qaytarılmalıdır. Bizə müraciət edir ki, bu banka deyim, bu bizi azad eləsində. Bu mümkün olan bir məsələ deyil. Çünki bank fəaliyyəti var, istiqamət var. Yəni, əsaslı olan hər bir məsələyə həssaslıq var və göstərilir. O bugün, yəni burada qeyd olundu, bilirsiniz, işlə təmin etməyə. Baxın, təhsil sahəsində, mədəniyyət sahəsində bütün dövlət qurumlarına tapşırıqlar verilib ki, şəhid ailələrinə üstünlük verir. Nə qədər biz insanların işə qəbul olunduğunu görürük. O baxımdan bu, əlbəttə, yerli icra hakimiyyətlərindən və bizdən də asılı bir məsələdir və bizim ümumiyyətlə Milli Məclisin fəaliyyətində yeri gəlmişkən, bilirsiniz ki, Milli Məclisə Sahibə xanımın bir vasitə diqqəti ilə bir neçə nəfər işə götürüldü, bugün bizdə çalışırlar. Yəni, bu dövlət siyasətinin prioritet bir istiqaməti kimi bütün dövlət aparatında, strukturlarında bu diqqət və qayğı var. Burada nə ola bilər? Hansısa bir əsassız istək ola bilər, hansısa bir demək, iddia ola bilər. Bəli, o əgər əsas... Yəqin ki, ona da aydınlıq gətirilir, Ceyhun müəllim. Əlbəttə ki, əlbəttə. Yəni, burada, yəni, mən, bilirsiniz, mən bir daha ona, yəni, xüsusi qeyd etmək istəyirəm. Aydın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, bugün maddi təminat baxımından da, indi biz ailələrə gedirik, bu təminat, bu diqqət, qayğı ən yüksək səviyyədədir. Amma su istifadə halı varsa, əlbəttə ki, bu qəbul edilməzdir və yol verilməzdir. Çox sağ olun, Ceyhun müəllim. Telefon xəttində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin şöbə müdiri Tural Qurbanovdur. Tural bəy, eşidirsiniz bizi? Bəli, bəli, eşidirəm. Tural bəy, hər vaxtınız xeyir. Bugün üçün hesaba və ya belə deyək, statistikaya baxsaq, məlumatlara baxsaq, neçə nəfərin, neçə müharibə əhlinin iştirakçısının belə deyək, reabilitasiyası həyata keçirilib, onlardan neçəsi xarici ölkələrdə həyata keçirilib və müəyyən o tibbi ləvazimatlarla təmin olunub istərdik. Bax, bu məqama aydınlıq gətirəsiz və məlumat verəsiz bizə. Təşəkkür edirəm suala görə. Bildiyiniz kimi, Əmək və Əhlinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin nəzdində 15 biri protez mərkəzi olmaqla 15 rehabilitasiya müəssisəsi fəaliyyət göstərir ki, yəni həmin müəssisələrdə istər müharibə əlləri, istər də digər əlilliyi olan şəxslərin rehabilitasiyası həyata keçirilir. Protez mərkəzində isə orada artıq rehabilitasiya vasitələri verilməsi, təminatı prosesləri həyata keçirilir. Təkcə bir rəqəm isə son 10 ayın rəqəmlərini çatdırsaq, deməli, yanvar-oktyabr aylarında 39.600 şəxsə xidmət göstərilib həmin bu reabilitasiya müəssisələrində. Onların da mühüm bir hissəsi müharibə əli ilə
müharibə ilə əlaqədar olan 50 olan şəxslərdir. Ümumiyyətlə, bizim həmin bu reabilitasiya müəssisələrimizdə son illərdə onlar müasir tələblərə uyğun qurulub. Təkcə onu diqqətinizə çatdırım ki, son 4 il ərzində haradasa 12 reabilitasiya müəssisəsi və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra müasir tələblərə uyğun olaraq istifadə verilib. Əgər biz müharibə əllərindən danışsaq, göstərək ki, təkcə post-müharibə dövründən təxminən 5000-dən çox müharibə əlinin evi, həm şəhid ailəsinin üzvləri ziyarət olundu evlərində onlara ilkin olaraq sosial psixoloji dəstək göstərildi həm onların ailə üzvlərinə, həm yaxınlarına. Bununla yanaşı bu il ərzində müharibə ilə əlaqədar olan təxminən 1747-1748 şəxsə 28921 reabilitasiya vasitəsi verilir. Həmçinin bizim agentlik tərəfindən reabilitasiya mərkəzlərində müharibə ilə əlaqədar olan təxminən 1343 şəxsə, bunların deməli sosial xidmətlər agentliyi tərəfində isə 1300 şəxsə, ümumiyyətlə 2640 şəxsə reabilitasiya xidmətləri göstərilir. Aydındır. Çox sağ olun Tural bəy. Rəbiyə xanım, baxın, biz bilirik ki, məhz Yaşad fondunun xətti ilə də bir çox bizim müharibə əlimiz və qazilərimiz xaricə müalicəyə göndəriliblər. Bax, müraciətlər çoxdurmu? Neçə nəfər göndərilib? Neçə nəfərin, misal üçün, çünki Yaşad fondu özü də özlüyündə məhz reabilitasiya cihazları ilə, lazımlı avadanlıqlarla da təmin edib. Bax, bu istiqamətdə fəaliyyətinizə toxunmaq istəyərdim. Yaşad fondunun, bilirsiniz, tibb istiqaməti üzrə də müraciətlərə baxmaq üçün bir səlahiyyəti var və burada da səlahiyyət ondan ibarətdir ki, müxtəlif ekspertlər, tibb səhiyyə müəssisələrində çalışan ekspertlər, tibb mütəxəssisləri öz rəylərini verirlər və onlar öz rəylərində göstərirlər ki, əgər müalicə ölkə daxilində mümkün deyilsə, yəni ölkəmizdə bütün mümkün imkanlardan istifadə edilib və bir mərhələyə qədər çatdırılıbdır və bundan sonraki mərhələnin artıq ölkədə davam etdirilməsi mümkün olmadıqda həmin ağır yaralılarımız və ya şəhidlərimizin ailə üzvlərinin ölkə xaricinə müalicə ilə bağlı tövsiyə verirlər və rəy verirlər. Həmin rəylər əsasında ölkə xaricindəki müvafiq müəssisələr araşdırılır, fond tərəfindən tapılır və rəylər onlara təqdim edilir. Əgər onlar da həmin müalicənin davam etdirilməsini öz öhdəliklərinə götürürlərsə, həmin ağır yaralımız və şəhid ailəsi üzvü ölkə xaricinə müalicəyə göndərilir. Bugünə kimi 184 nəfər göndərilib, onlardan 177-si ağır yaralanmış şəxsdir və nəticələr də bütün hesabatlarda da təqdim olunur və şükürlər olsun ki, xərəkdə göndərdiyimiz bir çox qazimiz ayaq üstə özü yeriyərək ölkəmizə geri qayıdıb, eləcə də ağır vəziyyətdə göndərilən şəhidlərimizin ailə üzvləri, bilirsiniz, onlar həm də psixoloji gərgin vəziyyətdən də keçdilər və bu onların səhhətlərinə çox ciddi psixoloji dəstək də göstərilir, yanılmıramsa. Bu həm, belə deyim, ölkə xaricinə göndərilən şəxslər ən ağır vəziyyətdə olanlar olduqlarına görə onlara kompleks şəkildə dəstək göstərilir. Həkim tərəfindən əgər psixoloji dəstək də məsləhət görülürsə, onların hamısı həmin tibb müəssisəsində göstərilir və qeyd etdiyim kimi artıq 177 nəfər ağır yaralı və 7 şəhid ailəsi üzvü ölkə xaricinə göndərilibdir. Onlardan 24-ü hazırda ölkə xaricinə müalicəsini davam etdirir. Digərləri isə müalicəsini yekunlaşdıraraq ölkəyə geri qayıdıb. Həmçinin siz avadanlıqlar dediniz. Biz tibb müəssisələrindən çox sıx şəkildə, əlaqəli şəkildə işləyirik. Həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, həm İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, təbib paralel şəkildə çalışırıq, həmçinin Müdafiə Nazirliyinin tibb idarəsi ilə də və bu kompleks şəkildə işin nəticəsi olaraq, əgər müəyyən edilirsə ki, hər hansı tibbi cihaz alınması Yaşad fondu öz öhdəsini götürə bilərsə ki, bu cihaz da alınıb, təhvil verilib müəssisəyə, həmin cihaz vasitəsindən gün ərzində təxminən 40 nəfər reabilitasiya görə bilər. Bundan əlavə Əmək Nazirliyinin təmin etdiyi bir sezonlar protezləri və digər reabilitasiya vasitələrini təmin edirlər. Yalnız bəzi cihazlar var ki, əgər həkim tövsiyəsi ilə yazılırsa və həmin cihazların alınması müvafiq strukturlar tərəfindən həyata keçirilmirsə, həmin fərdi cihazlar da Yaşad fondu tərəfindən alınaraq qazinin və şəhid ailəsinin üzvünün müalicəsi üçün ona təhvil verilir. Təşəkkür edirəm. Sırada bizim sorğumuzda vətəndaşlarımız arasında sorğu keçirmişik. Gəlin vətəndaşlarımızı da dinləyək. Diqqət monitora.
Ümumiyyətlə, dövlətin dəstəyi var bu barədə, bu səpki də var, onun görə də müsbətdir və eyni zamanda deyə bilərəm ki, yaşat fondu var. Yaşat fondu da onları mümkün qədər deməli, həm qayğısın, həm maddi cəhətdən köməkli eləyirlər. Dövlət şəhid ailələrini, qazilərimizi evlə, avtomobillə, işlə təmin edir. Çox yaxşı, təbii ki, indiki zəmanədə daha da ilərləyib, qazilərə qoyulan sərmayələr olsun, buna qoyulan məvaciblər daha da artıb. Dövlətimiz işlə, maşınla, mənzillə qazi və şəhid ailələrini təmin edirlər. Şəhid ailələri və qazi ailələrinə bir çox güzəşlər edilir, mənzil və avtomobillə təmin edilirlər. Reabilitasiya mərkəzlərində də xüsusi qayğı göstərilir. Dövlətimiz qazi və şəhid ailələrinə yetərincə dəstək verir, həm mənəvi cəhətdən. Buna əlavə hər zaman özü də bildirib ki, qazilərin yanındayıq, şəhid ailələrinin yanındayıq. 50 dərəcəsi təyin olunur. Məsəl üçün ona əlavə olaraq güzəştlər var. Qohumlarımız var, dostlarımız var, bunlar qazidirlər. Bunlar hamısı hər bir şeylə təmin olunublar. Bacardıqları işlə təmin olunublar. Yəni növbə məsələlərinə dəstək olunur. Fiziki və mənəvi olaraq da qayğı göstərir. Yəni psixoloji yardım da olunur hətta qazilərimizə. Bu yəni sevindirici bir haldır. Biz buraxılışımızı davam etdiririk. Zaur müəllim, avtomobillərlə bağlı, biz bilirik ki, avtomobillərlə də təmin olunurlar. Neçə nəfər avtomobillə təmin olunub və bir balaca da bax, bu məqamda da biz aydınlıq gətirək. Avtomobil əsasən, yəni hansı üzvlərə əlilliyi olan yəqin ki, müharibə iştirakçılarına təqdim olunur. Bax, buna da dəqiqlik gətirməyinizi istəyərdim. Bəli, avtomobil təminatı proqramı da davam etməkdədir. Nəzərinizə çatdırım ki, post müharibə dövründə artıq 300 vətən müharibəsi əlilimiz, yəni 50 müəyyən olmuş şəxslər avtomobillə təmin olunublar. Bugünə qədər də mülkdə 7500 kateqoriyada olan şəxslər avtomobillərlə təmin olunublar. Təbii ki, avtomobil meyarlar əsasında Nazirlər Kabinetinin təsdiqlədiyi 11 nömrəli qərar var, onun əsasında verilir. Orada da müəyyən meyarlar vardır. Təbii ki, əlilliyi müəyyən olunmuş şəxsin xəstəlik diaqnozu o meyarlara uyduğu o zaman ona avtomobil göstərişi verilir. Bunu da həyata keçirən Əmək Fəaliyyətinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza Reabilitasiya Agentliyidir. Oradakı peşəkar həkim ekspertlər tərəfindən şəxslər müayinə olurlar və onların diaqnozları ona göstəriş verirsə avtomobilə onlara göstəriş verilir və o göstərişdən sonra da bu şəxslər müvafiq sənədlə bizə Sosial Xidmətlər Agentliyinə müraciət edirlər və biz də onlara əlilliklərin müəyyən olunmuş tarixdən və avtomobil göstərişi təyin olunduğu tarixdə növbəliyə yazırıq və növbəli şəkilində də onlar təmin olurlar. Çox gözəl və verilişimizin sonuna yaxınlaşır. Rəbiyə xanım, mən istəyərdim ki, siz ümumiyyətlə, baxın, şəhid ailələrinin, övladlarının təhsil haqqının qarşılanması ilə bağlı, eyni zamanda müharibə iştirakçılarının və ya belə deyək, müharibə əlillərinin müəyyən o kreditlərinin də qarşılanması ilə bağlı yaşat fondu geniş fəaliyyət göstərir. Bax, buna da bir aydınlıq gətirərdi, bununla da bağlı bizə məlumat verərdiniz. Qısa bir məlumat verim ki, bu 2 il ərzində fond ümumiyyətlə 15 minə yaxın şəxsin 35 minən artıq müraciətini təmin edibdir. Bu da bir şəxsin ortalama hesabla 2-dən artıq müraciətinin təmin olunması deməkdir və öz fəaliyyətinə gündəlik müraciətləri qəbul etməklə və təmin etməklə fond tam sürətlə davam edir. Ümumiyyətlə, bu müraciətlərin təmin olunması məqsədi ilə təxminən 2 il ərzində 72 milyon manat ətrafında bir məbləğ xərclənibdir. Həmin məbləğ vətəndaşlarımızın, şirkətlərin könüllü iyanələri nəticəsində toplanıb və elə şəhidlərimizin ailə üzvlərinə və müharibə əlillərinə xərclənib. İstiqamətlər məişə çəraitinin yaxşılaşdırılması, tip, təhsil və istehlak kreditlərinin ödənilməsi istiqamətləridir. Bu istiqamətlər üzrə ən çox müraciətlərin çoxluğunu təşkil edən məişə çəraitinin yaxşılaşdırılması və tibb istiqaməti üzrə müraciətlərdir. Təhsil istiqaməti üzrə müraciətləri isə həm şəhidlərimizin ailə üzvləri, istər şəhidimizin xanımı, valideynləri də ola bilər, övladı və
və həmçinin müharibə əlillərimizin müraciətləri qəbul edilir və təmin edilir. Bugünə kimi 400-dən artıq təhsil istiqaməti üzrə müraciət qəbul edilib. Bilirsiniz ki, dövlətimiz müharibə əlillərinin və şəhid ailəsi üzvlərinin təhsil haqqını dövlət təhsil müəssisələrində qarşılayır. Lakin digər mərhələlərdə təhsil almaq istəyənlərin təhsil haqqlarının qarşılanması, özəl təhsil müəssisələri, ölkə xaricində təhsil almaq istəyən şəxslərin təhsil haqqlarının qarşılanması məsələlərinə Yaşad Fondu öz dəstəyini göstərir. Həmçinin qeyd edeyim ki, özəl orta təhsil müəssisələrinə təhsil almaq istəyən şəhidlərimizin övladları var ki, onlar imtahandan keçdikdə və müvafiq qəbul balını topladıqda onların təhsil haqqlarını Yaşad Fondu ödəyir və bugün artıq özəl təhsil müəssisələrinin 100-dən çox şəhidimizin övladı təhsil alır. Həmçinin 2000 manatlıq bir dəfəlik mükafat təhsil sahəsində təsis olunub ki, ilk dəfə ali təhsil müəssisəsinə qəbul olunan şəxsə Yaşad Fondu tərəfindən bu bir dəfəlik mükafat təqdim edilir. Bu həm həvəsləndirmə məqsədi daşıyır, həm də ki, zəruri xərclərin ödənilməsi üçün dəstəkdir. Mən hər birinizə studiyamıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Hörmətli tamaşaçılar, dövlətimizin şəhid ailələrinə, müharibə əlillərinə, qazilərinə diqqəti və qayğısı dünən də olub, bugün də davam edir və bilirik ki, gələcəkdə də inanırıq ki, gələcəkdə də davam edəcək. Bizim verilişimiz sona çatdı. Sırada isə xəbərlərin rus dilində buraxılışıdır. Salamat qalın.